yaddaşlara əlbəttə ki, ilk növbədə jurnalist, sonra isə diktor, teleaparıcı, filmlər müəllifi, müəllim kimi həkk olunub. Ancaq sənətinin hansı mərhələsində olursa olsun, insanları həmişə yeni formada, yeni obrazda təqdim etmək üçün səbəbləri yetərincədir. Onu demək olar ki, ölkədə tanımayan yoxdur. Əlbəttə ki, Azərbaycan adamı daha çox onu televiziya ekranlarından tanıyır. Özünə məxsus diksiyası, təqdimat imkanları onu həmişə fərqləndirib. Amma bu dəfə o, tamaşaçılar qarşısında ata olaraq hesabat verəcək, qızının suallarını cavablandırmaqla. Beləliklə, Kimsən Səndə tanınmış teleaparıcı Rafiq Haşimov qızı Zəhra ilə qonaqdır. Mən neçə illərdir artıq da televiziyadayım. Kameranı qoyan kimi istənilən insan dəyişir, başqa cür olur. Onun üçün də müəyyən vaxt keçir, illər keçir ki, kamera qabağında özü rahat hiss eləyəsin. Kimdə alınır, kimdəsə uzun müddət bu alınmır. Əslində, Zəhra, heç kamera olmayanda da, onsuz da bizim hərəkətlərimiz bilinir, görülür kənardan, bilirsən. Onun üçün də ən maraqlı cəhət bilirsən nədir, Zəhra? Uşaq vaxtı, mənim 14 yaşım vardı, belə bir fikir oxumuşdum. Göründüyün kimi ola bilmirsənsə, olduğun kimi görün. Və mən bu söz hər iki tərəfi inandırıcı gəlməmişdi. Necə yəni, fikirləşirdim, göründüyü kimi ola bilməyən, olduğu kimi görünə bilməz və əksinə, olduğu kimi görünməyən, göründüyü kimi ola bilməz. Onun üçün də özüm üçün, gündəlimdə indiyə qədər var, orta bir tənlik tapmışdım. Olduğun kimi ol. Olduğun kimi olanda həm belə olursan, biraz düzdür, ola bilsin ki, ata çox ağıllı görsənmə istədi bu söhbətlərlə. amma ən yaxşı hər yerdə bacardığın qədər özün kimi olmaqdır. Sinifdə olanda necə idin? Birinci sinifdə olanda 1973-cü ildir. Sentyabrın 1-də o zaman, sentyabrın 1-də gedirdi adamlar dərsə, uşaqlar dərsə. Mən indiyə qədər yadımdadır, Güzdəkdə, aşağı Güzdək, Abşeron rayonunun aşağı Güzdək qəsəbəsində biz yaşayırdıq və mən birinci sinifə məni valideynlərim xüsusi belə hazırlayırdılar. Ağ köynək, hansısa kostyum. O vaxt hələ belə deyək də, pioner 3-cü, 4-cü sinifdə olacaqdıq deyə, hələ o vaxt qalstuk falan yox idi, qırmızı belə qalstuklar vardı. O sonraki illərdə gəldi, hazırlaşırdı. Evimizdən məktəbə 8-lik məktəb vardı, 41 nömrəli indiyə qədər yadındadır. 8-lik Güzdək kənd məktəbi, qəsəbə məktəbi. Mən birinci sinifə gedirdim zəhər. Demək, birinci sinifə gedəndə evimizdən ora haradasa 300-400 metrə idi. Sentyabrın 1-i, mənim yadımda da orta küçə, ana küçədə, kəndin ana küçəsi deyirlər. Orada elə bil ki, belə çox adamın əlində gül çiçək vardı, qızların. Belə bir parkı xatırladırdı. Hamı o müəyyən vaxtda 8-in yarısında, daha doğrusu 8-dən 9-un yarısına qədər o yarım saat o küçə elə bil ki, bir şənlik oldu. Hamı gül çiçəklə sentyabrın 1-də dərsə gedirdi. Bizi düzdülər sıraya. 8-cilər, elə qutaran adamlar gəlmir. Onlar bizi qəbul edirdilər 1-ci sinifə. Bizə nələrsə verirdilər, qələm və s. Mənim yadımda da indiyə qədər biz sırada dayanmışdıq, məktəbin müəllimləri çıxış eləyirdilər. Bizi salamlayırdılar ilk dəfə gələnləri. Və mən o qaranlıq hələ içində olmamışdım məktəbin. Qapı açıq idi. Mən fikirləşirdim, görəsən onun içində nə var, məktəb nədir ümumiyyətlə. Görəsən orada nə olacaq, məndən nə soruşacaqlar. Və mən qəribə hisslər keçirdirdim. Bax, belə bir şeylə yadında qalıb. Amma girdik, indiyə kimi yadındadır, o vaxtı Sovet dövrü idi də. Onda döşəmələri
döşəmələr indi kimi parkeydən belə müasir dövrdə kimi çox yaraşıqlı deyildi. Onlar döşəmələr taxtadan olurdu və qəhvəyi rənglə rəngləyirdilər və onu salyarka ilə silirdilər. Hə, salyarka iyi gəlirdi məktəblərdən. Belə şey, bu xatirələr, salyarka iyi, təzə təmir olunmuş divarlar, göy rəng, ortadan zeh çəkilib qırmızı ilə yuxarısı ağ. Bax, bunlar yadımdadır. Müəllimlərin çox xoş sifəti, çox sevimli sifəti. İndiyə qədər yadımdadır, birinci sinif müəllimin adı Rakif müəllim. Kişi idi. Rakif müəllim birdən birinci sinifdə dərsdir. Sonra ikidən artıq biz başqa müəllim, Ofeliya xanım bizi götürdü. Ofeliya müəllimə. Və beləcə oxumağa başladıq. Çox yaxşı xatırlayıram, işıqlı xatırlayıram. Ümumiyyətlə, bir şey də deyim ki, Zəhra, hansı adamın ki, uşaqlığı məhz 7-10 yaşa qədər, uşaqlığında çoxlu xatirələr olur. O, sonradan bütün ömrünə təsir eləyir onun uşaqlıq dövrü. İndi sənin üçün ola bilsin, bu biraz qaranlıqdır, hələ bütün ömrü yaşamamışsan əlbəttə. Amma bax, bu indiki yaşadığın şeylər gələcəkdə özün görəcəksən ki, hər zaman sənə müəyyən şeyləri xatırladacaq, nələrsə gətirəcək. Uşaqlıqdan gündəlik duram. Zəhran əlinə keçib onun bir hissəsi. O kirilləndi, başqa əlifba ilədir. Hə? Sən orada nə yazmışdın? Bilmirəm. Mən indi göstərəcəm dostlara onu hətta. Hı-hı. Hə, bu mənim gündəliyimdən bir hissə qopardı və Zəhra başlayıb oxumağa mənim sirli yazılarımı. Oxuyuram sənin üçün, qızım. 11 avqust 1997-ci il, saat 14:30. 2 il bundan əvvəl yazırdım ki, bu dünyaya gəlmək təəssüfdən başqa bir his doğura bilməz. Mənim ad günüm idi onda, 11 avqust 97-ci il. İndi bu fikrim biraz da qətilləşib. Ad gününə münasibət insanların sayı qədər müxtəlifdir. Mənsə bugün həmişə özümlə söhbət edirəm. Bu vaxta qədər çox iş görmək olardı. Nə qədər fikirlər həyata keçməmiş qalır. Ən təəssüf doğuran odur ki, indi eləmək istədiyim bir neçə ildən sonra əlverişli imkan olanda eləmək istəməyəcəyimi anlayıram. Bu isə acı əlaçsızlığın yaratdığı istirabdan savayı heç nə vermir. 31 il döyüləndən sonra əldə elədiyim şeylər inam, sevgi və fanilik dərkinin yaratdığı təəssüfdür. Nə isə görünür, ölünə kimi yaşamaq lazımdır. Altında imza da var. İmza deyəndə hansı yerdə yazmışam? ASTV. Bu belə. Zəhra isə burada nə yazıb? Ata, olar mən onu oxuyam. Əlbəttə. Atam bu dəftərə çox şey yazıb. Çox təəssüf ki, mən atamın yazdıqlarını oxuya bilmirəm. A? Ayın tarixi. Ayın tarixi nədir orada? Tarix necədir? Nə qoymuşsun? 26.01.2014. 01 nə deməkdir? Yəni birinci. Birinci ay. Birinci ay nədir? Hə, Zəhra isə baxıb-baxıb eşəliyib ki, buradan görüm atam uşaq vaxtı nə yazıb və görüb ki, bu kirilləndir və belə bir şey yazıb. Atam bu dəftərə çox şey yazıb. Çox təəssüf ki, mən atamın yazdıqlarını oxuya bilmirəm. Ad günündə, birinci yox, ad günündə. Deməli, sən yanında istədiyin hamı olub, yoxsa kim istəmsən yanı olub? Sən özün necə verərdin o sualı? Məsələn, demək olar belə ki, məsələn, ad günü keçirtməyi xoşlayırsan, ata. Ola. Hə? Məsələn, mən bilirəm ki, sənin ad günlərini keçirdiyində sən sevinirsən, düzdür. Hə? Xoşlayırsan da. Şamlar yanır, sonra gəlib üfürürsən, eləyirsən. Ən çox dördə nəyə qoyuram? Tortu. Tortu. Tort olursun, də. Ən çox tortu xoşlayırsan o mərasimdə, hə?
Üstündə şamlar yanırsa onu söndürəsən, onu? Yoxsa... Əslində bir dənə şey xoşlayıram, şam üfürməyi. Şam üfürməyi. Sonra nəyi xoşlayırsan? İki dənə şey. Məsələn, sən deyirdin ki, həmişə, hərdən deyirsən ki, mən uşaq olanda, təsəvvür eləyin ki, mən artıq bunu tamaşaçılara demək istəyirəm, Zəhra. Zəhra, bir də görürsünüz, məsələn, 2 il əvvəl 15 yaşı vardı, söhbət edirik, deyirdi ki, ata, mən uşaq olanda filan şey olur, deyir. Uşaq olanda, göy ki, böyükdür də uşaq olanda. Sən haçan hiss elədin ki, Zəhra, sən artıq böyümüsən, uşaq deyilsən. Neçə yaşında oldu bu? İndi də. İndi neçə yaşın var sənin? 6. 6, 7 olacaq da, iyunda düzdür. Hə? Amma sən birdən başladın belə deməyə ki, mən uşaq olanda. Haçan hiss elədin bunu? Neçə yaşın vardı? Hiss elədin ki, sən artıq böyümüsən, sən uşaqlığını xatırlayırsın. 10 yaşında, indi 5-6. 5-6. Başa düşdün ki, böyümüsən. Nə deməkdir ümumiyyətlə böyümək? Bax, sən necə başa düşdün ki, sən böyümüsən? Necə? Böyük, həm, böyümüsən, birdən-birə. Nə daxı bu böyüməyin? Nəyinə izah eləyə bilərsin? Nə bilmirəm. O qədər də çox bilmirəm. Nə ola bilər bu? O qədər də çox bilmirəm amma. Yəni ki... Mən alırdız da. Nə lazımdır sən? Aha, nə lazımdır alırdın, aha. Onlar daha da çox alması. Aha. Çox olurdu. Çox alırdı onlar. Yaxud böyüyürdü, ayağın böyüyürdü, hə? Onda, yoxsa necə, hə? Hə, də. Məsələn, artıq ölçü böyükdü, hə? Onu fikir verirdim, belə şeyləri. Ha, belə şeylər fikir verirdim. Sonra nədən, ha? Sonra nədən baxa düşürdüm ki, məsələn, balacalıq paltarlarım, anam bəzən tuluyurdu, olmurdu. Ha, olmurdu. Onu da başa düşürdüm ki, böyümüşəm artıq onlar mənə olur, bunlar olur. Aha. Yəni, belə. Bu şeylərdən, hə? Həm də oxuya bilirsən artıq da, hən hansı nağılları oxuyursan, düzdür. Hadisələri oxuyursan, hikayələri oxuyursan. Həm də ki, rus dilini oxuya bilmirdim bu arada, çap səsini sonra indi oxuya bilirsin. İndi oxuya bilirsən, bundan da başa. Sonra nədən bəs? Mən onu deyəm, necə başa düşmüşəm rus dilini çapını oxumağa. Mən tərbiyyə müəllimədə olanda hazırlığa gedirdim. Rus hazırlığına da gedirdim, rus dili. Orada hələ hərflər tam keçmədi, A-nı, B-nı keçdi, hamısını keçmədi, yarısını keçdi. Yarısını keçməmişəm, bilmirdim, amma yenə də tanıya bilirdim hansıdır. Nədən, necə tanıyırdın ki? Nə bilim. Nə baş verirdi? Axı, rus əlifbası ilə, kiril ilə latın fərqlidir, düzdür. Orada fərqli hərflər çoxdur. Bəs necə oldu, sən bildin onu? İndi deyim də necə oldu? Məsələn, məqin mən... Yəni, o qədər də xatırlamıram. Deyəsən, eşitmişdimsə... Eşitdirdin nələrsə, hə? Yaxud multika bəlkə baxırdın, onda təsir olurdu, düzdü, yazılar görürdün, ola bilər? Yox, onda... O deyildi, hə? Deyim necə idi? Yəni, xatırla, yadındadır sən, indi... Ağac əkirdin, mehtəbatda, yadında. Mən onu yazmışam, ha, Zəhra. Sən necə ağac əkmişsən? Və mənə dəvət çağırırdın ki, gəl, bax, necə ağac əkmişsən. Əslə, ağac əkməyim belə olmuşdu. Necə olmuşdu? Sən ağac əkirdin. Onu qoy danışmindim. Danış. Mən gəzirdim babayla, işləyirdi. Birdən yerdə ağıma gəldi, mən istəyirdim ağac əkirdim. Ağıma gəldi, necə ağac əkirdim, necə ağac əkirdim. Yerdə birdən budaq gördüm, belə budaq. Qırılmış budaq. Yəqin bildim ki, yəqin düşünürdüm ki, bu böyüyər. Babamdan bir şey istədim ki, qazmağa, torpağı qazdım, qoydum, bağladım. Necə bağladın? Torpaqla... Dibini torpaqladın, aha. Bir iki gün keçdi, gəldim, gördüm, artıq böyüyüb. İki gündən sonra gördün, artıq böyüyüb? Bir iki gündə. Sulamadın onu? Suladım, suladım. Suladın, getdin, aha. İki gündən sonra gördün ki, artıq budaq böyüyüb. Yəni ki, bir neçə gündə idi. Bir neçə gündən sonra, aha. Gördüm, böyüyüb. Onda fikirləşdim ki, artıq bu mənim ağacım ola bilər. Təbii ki. Böyük savab eləmişsən. Ağac əkmək yaxşı şeydir, qızım. Qədimdən, bax, belə bir məsələ var. Deyir ki, dünyaya evlat gətirmək, sonra ev tikmək, ağac əkmək hələ hər şey demək deyil. İnsan gərək daha başqa şeylər deləsin. Sən artıq birini, məsələn, uşaq vaxtından ağac əkmişsən. Gələcədə evdə tikəcəksən. Mən indi bilməm, yəqin 5 yaşımdan oldu. 5 yaşındı. Bilm
bilmirəm, dəqiq bilmirəm. Mən tarixi deyə bilərəm. Yəni qeyd eləmişəm onu. 5 yaşından təxminən. Sən məni çağırdın ki, gəl bax neçə dənə. Özdə 3 dənə əkmişdin, yadındadır? Bir başqa yerlərdə. Yox. Hə, sən mənə göstərirdin ki, bu ağacı da əkdim, bunu da əkdim, bunu da əkdim. Yox, onu bilmirəm. Xatırlamırsan. Bir də sənin yadındadır balıq qulağı. O da ki, gilas idi deyəsən. Sarı, yaxşı qarışmış bir gilas. Bəli, bəli. Yadındadır sənlə şeyə gedirdik. Biz Mehtabaddan yaxında axı Pirşağı tərəfə, dəniz qırağına. Nə edirdik orada, yadındadır? Həm də ki, dəniz qırağına bir dəfə də getmişdik. Deməli, orada bir şey görmüşdüm. Onu da qumun altına basdırmışdım belə. Aha. Amma görsənmirdi də özü. Biz nə yığırdıq orada? Balıq qulağı yığırdıq. Balıq qulağı. Hı? Daşlar, müxtəlif rəngli daşlar. Bəlkə də hələ də qalır o. Hə, balıqlar evdə var, biz yığmışıq da. Kilo ilə yığırdıq yadındadır. İndi azalıb yoxdur. Azalıb? Nə eləmişsin onları? Mən eləməmişəm, heç nə yığma. Yəkən anam götürür, şeylərin dibinə qoyur. Hə, Zəhra, demək, mən sənə deyim ki, gəldim əskərlikdən sonra başladım televiziyada işləməyə. Bu, o dövrlərə təsadüf eləyirdi ki, 90-cı il idi. 90-cı il, Zəhra. 90-cı ildə Azərbaycan tarixində ən belə ağır tarixlərdən biridir. Hə, bir il keçəcəkdi, məsələn, 91-ci ildə artıq SSRİ adlanan bir o böyük dövlət dağılacaqdı. Amma 90-cı ildə 20 yanvarda Sovet qoşunları Bakıya daxil oldular. Yəni, insanlara zülm elədilər. Biz yadında da gedirdik şəhidləri xiyabanına. Səndən gedirdik. Müəllimimiz bizə bir kiti şey danışıb orada. Müəllimə danışıb, hə? Şəkillərini də göstərib. Şəkillərini də göstərib. Görsən ki... Videoda onları şeylə məllərini göstərməyib də, yəni ona bənzər bir şeylər göstərib. Hə, şəkillərini göstərib və danışıb. Demək ki, 90-cı ilin 20 yanvarında... Bağışda sözünü kəsirəm. Məlumiz bizə bunu söyləmişdi. Düzülmüşdü, tank gəlirdi. Aha. Qorxmamışdılar. Tutmuş. Qorxmamışdılar, bəli. Onların şəkilini göstərmiş. Bax onun. Ay, bir so. Də ki, tank nə isə üstündən keçirdi. Hə. Və Sovet qoşunları, bəli, Sovet qoşunları Azərbaycanda gəldilər, 20 yanvar qırğını elədilər. Çoxlu insanlar həlak oldu. Çox ağır günlər idi. O dövrdə mən montajçı işləyirdim. Televiziyada montajda işləyirdim. Yadımdadır ki, həmin dövrdə nələr oldu. Sonra iyulda artıq mən, iyul ayında efirə çıxdım. İlk dəfə xəbərlərlə efirə çıxdım iyul ayında. İlk? Hə, ilk dəfə 90-cı ildə. Və bu, o dövrə təsadüf edirdi ki, indiyə qədər yadımdadır, İraq Küveytə qoşun yeritdi. Mən ilk informasiyam idi. O, sən xatırlamsan, hər şansı tarixdən oxuyacaqsan bunu. Ata, sən dedin, nə bəyək, İraq, nə bilim. İraq. O nə demək idi? İraq dövlətdir. Paytaxtı Bağdad, qədim Bağdad. Böyüdükcə müəyyən şeylər oxuyacaqsan, sonra nağıllarda bu var, ədəbiyyatlarda bu var. Oxuyacaqsan, belə deyək, Şərqin ən böyük mədəniyyət mərkəzlərindən biridir Bağdad. Təəssüf ki, onu dağıtmaqla məşğuldur bu dəqiqə. Dünya dağılır, ora insanlar əziyyətlə orada yaşayırlar indi. Belə deyək də, müasir dildə desək, Zəhra, hə, rahatçılıq, stabillik yoxdur da, belə bir vəziyyətdədir. Bax, o informasiyayla mənim yadımdadır ki, ilk dəfə efirə çıxdım, sonra başladı mənim fəaliyyət dövrüm. O şey ki, indiyə qədər davam eləyir. Və bir müddətdən sonra artıq biz filmlər çəkməyə başladıq dostlarla. Sənədli filmlər. Mən bayaq bəzilərini dedim, Zəhra. Bəzilərini sən fraqmentlərlə görmüşsün, ancaq biraz film anlayan yaşda inşallah sən onları görəcəksən. Atanın bəzi ssenarilərindən filmlər çəkilib və özü də rejissor kimi filmlər çəkilib. Bunlar ağır temalardır hamısı. Çünki bu illərdə bizim ağırlı məsələlərimiz çox olub. Qaçqın uşaqlardır, uşaq türməsi və yaxud uşaq tərbiyə əmək müəssisəsidir. Şəhid haqqında 2011-ci ildə ilk böyük Azərbaycan ümumiyyətlə şəhid haqqında yarımçıq gündəlik sənədli filmini çəkdim. Yarımçıq gündəlik Fuad Əsədov haqqında yadındadır, sən də onu görmüşdün. Onların valideynləri gəlmişdi, burada oturmuşlar yadındadır. Qərib dayı və s. Solmaz xalq. 10 kitabı var. 10 kitabı var, bəli, bizdə Fuad dünyası, bəli. Narıncı rəngdə, tamamilə düzgün, bəli. Onun əsasında, onun gündəlikləri əsasında eləmişdim. Bizə birinci dərs günü idi.
Mən 6 yaşımda 1-ci sinifə gedərkən keçirdiyim hissləri keçirirdim. İnstituta girib 13-cü mərtəbəyə qalxdım. Uşaqların çoxunu qəbul vaxtından tanıyırdım. Hamısı ilə görüşüb çəkilib kənarda dayandım. İlk baxışdan institut mənə cansıxıcı göründü. Bəlkə də bu ona görə idi ki, mən məktəbdən təzəcə ayrılıb institut skamyası arxasına düşmüşdüm. Mən bəzən düşünürdüm ki, niyə müəllimlər bizdən mərd, cəsur, xeyirxah, səxavətli, prinsipal, ədalətli olmağı tələb eləmirlər. Axı qorxaq, ikiyüzlü, xəsis, prinsipsiz, mərdimazar adam kimyanı, yaxud coğrafiyanı lap 5 barmağı kimi bilsə, ondan nə olar? Ondan xalq nə xeyir götürə bilər? Bu il mən bitirdim Səttar Bəhluzadə haqqında Səttarın Azərbaycanı filmini, sənədli filmi. Azərbaycanın 45 rayonu gəzdi ata. 45 rayonu gəzdim. Səttarın olduğu bütün rayonlarda gəzdik və maraqlı, güman edirəm ki, Qeyri Təvazökar səslənsə də çox maraqlı bir film ortalığa çıxıb. Sən onun bəzi sitələrini görmüşsən. Hələ Mədəniyyət Nazirliyi təqdim eləyib, Allah qoysa təqdim eləyəndə onun böyük ictimaiyyətə hamı görəcək. Düz deyirəm, o yoxdur, uşaq şarı tutmaq istəyirdi. Hə? Bəli, bəli. Həmin o fraqment yadında uşaq şarı tutmaq istəyir, qaşıq şarında var. Şartları. Bəli. Necə xoşma gəlmişdi o? Amma düzünü denə, mənə görə demə. Ümumiyyətlə, necə səhsiz bağışlamışsın? Yaxşı. Yaxşı idi? Yəni, elə bil ki, bir hissəsi başqa idi, bir hissəsi başqa. Elə? Sən bilən uşaq o şarları tuta biləcək yoxsa yox? Yox. Niyə? Göydədə axı uşağın da boyu balacaq. Uşağı da boyu balacaq. Amma ola bilər tutsun ümumiyyətlə. Nə olmalıdır ki o şarları tutsun o uşaq? O qədər də bilmiyorum. Real döyür, hə? Belə, hə? Tuta bilməz. Amma yadında da o filmdə belə bir şey qoymuşduq Zəhra. Məsələn, uşaq böyük olsaydı, böyük. Bəlkə də, hə? Bəlkə də. Amma yadında da orada Adil əmi, Adil Mirseyid də şairimiz yadındadır. Sənə də rənglər haqqında danışırdı. Baxışdım, o demişdim, ey şarlar. O böyük olsaydı, şarda yaxında olsaydı, bəlkə tuta bilərdi. Təbii ki. Məsələ burasındadır ki, Zəhra, demək, Adil Mirseyid, orada rəsim müəllimini oynayır axı, yadındadır. Uşaqlar oturub, rəsim çəkirlər. Adil Mirseyidlə orada balaca qızın dialoqu vardı ya. Xatırlayırsan onu? Hə, quş. Quş məsələsi. Necə idi orada? Adil əmi deyirdi ki, mən uşaq vaxtı rəsim çəkirdim. Hə? Çəkirdim, tutarırdım rəsmi çəkib, gözləyirdim ki, bu quş uçsun. Hə. Uçmurdu. Həm də qıza söylüyordu onu. Qıza danışırdı ki, gözləyirəm ki, bu uçsun, uçmurdu. Mən deyir, məyus olurdum bundan. Niyə uçmur axı? Mən çəkmişəm ki, bu uçsun. Və uçmurdu. Sonra o qıza deyir ki, bəs sən çəksən uçar. O nə deyir orada? Ola bilər. Deyir, ola bilər. Bəli, sən nələrsə çəkirsən, rəsimlər çəkirsən, hə? Sən yəqin ki, hansısa yanaşmaların var da, niyə çəkirsən onu, sən nə gözləyirsən onunla, hə? Məsələn, sən çoxlu mən görmüşəm, güllər çəkməyə xoşlayırsan, ot çəkirsən, ev çəkirsən, hə? Buludlar çəkirsən, yağış çəkirsən. Mən yəqin də görmüşəm, mən kurtqalarımda da elə güldü. Kurtqa nədir Azərbaycanca? Elə güldü. Aha. Güllərdir, güləşənin üstündə güllər. Gülləri xoşlayırsan ümumiyyətlə. Ən çox hansı gülü xoşlayırsan? Yasəmən. Yasəməni, ay maşallah, maşallah. Yasəmən bir də ki, bənövşə. Bir də bənövşə. Bənövşə. Hamısı yaz çiçəkləridir bunlar. İndi də yazdır da, hə. Yadındadır, biz uşaq vaxtı oxuyanda... Bir də var, o çəhraydı qırmızı, qızıl gül. Qızıl gül. Çəhraysı da var, qırmızısı da. Qırmızı, ağ da, sarı. Ağ, sarı. Belə. Hə, güllər xoş edirsiniz. Gördülərim budur. İstəyirsən pişiyimizlə bağlı biraz danışaq. Danışaq? Yox, istəyirəm. Danışmayaq? Yox. Biraz danışaq pişiyinlə bağlı. Bizim bir yaxşı pişiyimiz var. Bir saat hekayəsində o pişiyin, belə deyək, doğum pasportu yazılıb. Tamam, adını da bilirsən yəqin. Sən deyərsən adını. Nədir? Məsəl. Demək, o pişik bizə gəldi. Olmuş hadisədir o, bir saat hekayəsində oxuyarsınız onu, əgər həvəsiz olsa. O, Zəhra ilə dostlaşdılar. Ümumiyyətlə, mənim şəfikir vermişəm, o evlərdəki pişiyi olur, heyvan olur.
O uşaqlara çox yaxşı təsir edir. Uşaqlar onlarla dostlaşırlar, hə? Və ümumiyyətlə balacalara çox yaxşı təsir edir. Elə böyüklərə də çox yaxşı təsir edir. Yadındadır bir şeyi çölə çıxartmayanda yaxud kimsə çölə çıxardırdı. Sən nə edirdin onda? Çıxardımdım mən. Yox, həm sən bir dəfə ağlaya-ağlaya gəlmişdin ki, bir şeyi çölə çıxardılar, soyuldu. Hatırlayırsan? Həm də ki, nədir? Bir şey birinci bizə gələndə, mən deyim, hansı pişiklərdən belə nə eləyəndə qorxuram. Qap-qara pişiklər olmur. Qara pişiklərdən qorxursun? Hə, adamı boğanda belə, onda qorxuram. Qara pişiklərdən. Amma bundan? Mən bundan ağ-qara dağı da var. Yox, burada bizim pişik yaxşıdır. Ümumiyyətlə, pişiklər yaxşıdır. Ən çox ağ pişiyi xoşdurum. Ağ pişiyi. Ağ abba. Yemək verirdin ona, yadındadır. Bir də ki, sən hara gelirdin, gəlirdin də dalınca sən. Gəlib ayağın üstündə yatırdı. Ağrıyanda. Ağrıyanda. Hə də, səndə olur bəzən. Həm də ki, onu bir şey... Yel xəstəliyi var, bir dənə ayağın ağrıyır, dənə olur. Həm də ki, bir dənə güya ki ayağım ağrıyır eləyə. Onda inanır, elə bir ki, ayağım ağrıyır. İnanır onu da. Əlbət. Adın necə sağollaşırsan sən? Mən məsələn, efirdə belə sağollaşıram. Proqramımız sona çatdı, eləm. Xoş arzular. Hə? Sən necə sağollaşırsın? Sağollaş. Sağollaşanda... Söhbət maraqlı idi sənə, düzün dinə. Bizim ikimizin söhbətimiz maraqlı idi sənə. Hə, sən dinə nə sağollaşmaq? Deyərdim, çox sağ ol, sağ ol. Aha, belə deyərdim. Bizim söhbətimiz maraqlı idi sənə. Hə. Maraqlı idi? Bəli. Nəsə özün üçün maraqlı gəldi sənə, nəsə açdın özün üçün, nəsə götürdün? Nə bilim, o qədər deyil. Fikirləşməlisən bu üçün, hə? Mən də maraqlı idi, amma səninlə söhbətləməyizər. Bilirsən, yaxşı müsahibsən. Sən adamı dinləyə bilirsən və adamın sözün kəsində deyirsən, bağışda sözünü kəsirəm. Bu çox maraqlı idi mənə. Uzun müddət, ruslarda məsələn belə bir söz var, müsahibə eləyəndə, müsahibə şanırında. Onlar deyirlər, skajəti, pajalısta. Onlarda pajalısta sözü var. Bizdə söz kəsməyi efirdə və digər yerlərdə bəzən bacarmırlar. Rusdan deyirək, taparon. Montajda da var. Elə kəsirlər. Mən çox fikirləşirdim bir pajalistanın qarşılığını tapım və lütfən sözünü. Müsahibə eləyərkən lütfən sözündən istifadə edirdim. Lütfən deyin. Çünki sözü kəsməyin ən yaxşı yollarından biridir. Həmin adamı həm incitmirsən. Görürsən ki, artıq o danışa-danışa beynində danışa-danışa beynində montaj eləyirsən də. Və hiss edirsən ki, onu artıq sözünü kəsməlisən, deyirsən ki, lütfən deyin, bunu kəsirsən həm də eyni zamanda. Amma o bəzən stol arxasında olaydı ki, sözünü balla kəsim, misal üçün. Da bu söz efirli olmadığı üçün, balla kəsim yaxud nəyinə. Onun üçün də deyirsən, lütfən deyin. Və sən də məsələn deyirsən ki, ata bağışda sözünü kəsdim və fikrini deyirdim. Sənlə söhbətləmək çox maraqlıydı, Zəhra. Çox sağ ol. Sağ ol. Çox sağ ol, bizim. Allah sənə xoşbəxt eləsin.